Bizim Qarabağla bağlı böyük qayıdış qayıdış proqramında peşə təhsillə bağlı xüsusi hədəflər müəyyən edilmişdir. Hal-hazırda Füzuli şəhərində peşə təhsil müəssisəsinin tikintisi işləri gedir və eyni zamanda biz Qubadlı, Zəngilan, Ağdam və Şuşada peşə təhsili müəssisələrinin layihələndirilməsi ilə məşğuluq. Şuşa layihələndirmə mərhələsinin demək olar ki, son mərhələsindəyik. Nümunə üçün deyim ki, Füzulidəki müəssisəmiz bizim 850 tələbə tutumludur. Orada 34 emalatxananın olması planlaşdırılır və eyni zamanda 100 yerlik yataqxananın da olması nəzərdə tutulur. Şuşadakı müəssisəmiz isə daha kiçik olacaq. Nəzərə alsaq ki, Şuşa və ətrafında olan digər rayonlarda da peşə təhsil müəssisəsinin olmağı nəzərdə tutulur. Şuşadakı müəssisəmizdə təqribən 400 tələbə tutumunun olması gözlənilir. Və eyni zamanda qeyd etmək istərdim ki, Şuşanın ölkəmizin mədəniyyət paytaxtı olduğunu nəzərə alaraq, biz Şuşadakı peşə təhsil müəssisəsində hal-hazırda 3 yeni ixtisas təqdim etməyi planlaşdırırıq və bütün layihələndirmə işlərində həmin ixtisaslar üzrə maddi texniki bazanın qurulması nəzərdə tutulur. Bunlardan qeyd etmək istərdim ki, daş memarlıq abidələrinin bərpaçısı, bədii tikmə ustası və musiqi alətlərinin ustası ixtisaslarını biz nəzərdə tuturuq.